Cəlilabad rayonunda yeni məktəb binalarının açılışı olub. İlk açılış mərasimi rayonun Türkiyəli kəndinə keçilib. Model tipli məktəb 56 şagird yerlikdir. Açılış mərasimlərində Cəlilabad rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalov çıxış edərək dövlət tərəfindən təhsil ocaqlarının maddi texniki baza və invertarla təmin olunmasının təhsilimizin inkişafına tövbə verdiyini bildirib. Bunun nəticəsi olaraq son illərdə rayonda ali məktəblərə daxil olanlar arasında yüksək bal toplayanlar üstünlük təşkil edib. Elə həmin gün Hacı Məhmədli kəndində 96 yerlik ümumi orta məktəbin də açılışı olub. Əvvəlki məktəb bərbad gündə olan bir dənə məktəbidir. Uşaqlar üçün istilik sistemi yox idi. Burada balalar, nəvələr oxuyurdu, amma olduqca çətinlik çəkirdi. Qış vaxtında problemlərimiz daha böyük olurdu. Məktəb həyətinin palçıqlı, çirkli həyətdə olması hər kəsi narahat edirdi. Günləri sevinirik. Belə bir gündə həmin o məktəbdən demək olar ki, uşaqlar yeni bir modul tipli, 96 yerli modul tipli bir dənə məktəbə köçürübdü. Hədsiz dərəcə sevincimizin həddi hüdudu yoxdur. Bura Azim Ədli kənd tam orta məktəbidir. Köhnə məktəbimiz sıradan çıxmış bir məktəbdir. 15-16 otaq var idi, sıradan çıxmışdır. Yeni məktəbimiz 13 dənə otaqdır, 11 dənə sinif otaqdır, bir kitabxana, bir direktor otaqdır. Çıxış edən qonaqlar bildiriblər ki, 1980-2003-cü illəri əhatə edən il ərzində rayonda cəmi 8 məktəb inşa olunmuşdursa, 2004-cü ildən sonraki illərdə 30-dan çox məktəb binası tikilib istifadəyə verilib. Təhsil infrastrukturunun yenidən qurulması çərçivəsində Abazallı, Kürdlər, Mirzəli, Çinar və Fərzili kəndlərində model tipli məktəblərin inşası başa çatdırılıb. Cabir Məmmədov, Səs TV, Cəlilabad.